Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Buzovna qəsəbəsində Ayda Parkın yaxınlığında, qarşısında yerləşir, yola yaxın 4 sot torpaq sahəsində bağ evimiz satışa çıxıb. Həyətində belə bisetkası, manqalnisi, isti pol, isti soyuq hovuzu var, sanitar qovşağı yerləşir, açıq duş var, dekorativ ağaclar əkilib, işıqlandırması var. Evin qiyməti 285 min manatdır. Real alıcıma endirim olunacaq. Səhifədən gələn alıcıya evin hər iki tərəfinə keçid mümkündür. 3 daş kürsüdə tikilib, teraslı evdir. Keçək evin içərisini də sizə təqdim edeyim. Sağda mətbəx yerləşir. 3D aboylardan istifadə olunub. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Evin qonaq otağıdır. Bahalı pəncərələrdən vurulub. Sağda disko otaqdır. Solda böyük bir yataq otağıdır. 135 kvadrat metrdən ibarətdir tikili. Sahəsi, sanitar qovşağı evin içərisində yerləşir. Duş kabinası quraşdırılmayıb, amma aksesuarlar var hazır. Keçək sanitar qovşağında göstərim bir daha. Duş kabinası var, 2 dənə sanitar qovşağı və sonuncu yataq otağı. 4 otaqdan ibarətdir. Qiymət 285 min, sənəd kupça.